Bismillahirrahmanirrahim. Nususun hadisiyyatun bir. Yani buradan hadis metinleri biri keçəcək. Elə bir 4-cü cildin 29-cu dərsi hadis metinleri biri keçəcəyik. Yani bura qədər Quran metinleriydi. Buradan ona hadis metinleridir. Yani hadisiyyatun, yani elə bir hadislə əlaqəli, hadisə aid, yani hadis metinleri. Qala Rasulullah sallallahu aleyhi ve alihi ve sellem. Rasulullah sallallahu aleyhi ve sellem buyurub: El muslimu ahul muslimu la yezlimu. El muslimu müsəlman, ahul muslim müsəlmanın qardaşıdır. Müsəlman müsəlmanın qardaşıdır. La yezlimu, yani ona zulüm etməz. La yezlimu, ona zulüm etməz. وَلَا يُسْلِمُحْ وَلَا يُسْلِمُحْ, yani onu köməksiz qoymaz, onu, yani ona kömək etməyi tərk etməz mənasında. Elə bir bu əsləmə yuslimu fiilidir. Bu fiilin, yani köməksiz qoymaq mənası var, yani kömək etməmək, köməksiz qoymaq mənasındadır burada. Elə bir məlum forma, daha doğrusu, yani müsbət formada, yani köməksiz qoymaq, yani kömək etməmək mənasını verir. Və la inkar adatı ilə gəldikdə elə bir əksmə, elə bir fiilin özündə inkar mənası var, inkar mənası var. Yəni inkar mənasını verən fiilin əvvəlinə, yəni inkar adatı gəldikdə elə bir müsbət məna verir də. Yəni var, yəni fiil özü köməksiz qoymaq mənasını verməsi, kömək etməmək, köməksiz qoymaq. La yuslimuhu, yəni köməksiz qoymamaq, yəni ona kömək etməyi tərk etməmək. Yəni o deyir onu köməksiz qoymaz. وَلَا مَنْ دَوْسِ وَمَنْ كَانَ فِي حَاجَةِ أَخِيهِ كَانَ اللَّهُ فِي حَاجَتِهِ. Yani deyir, mən burada şərt adatıdır. Yani kimdir öz qardaşının hacəti, yani ehtiyacında elə bir hərfən olsa, Allah da onun ehtiyacında olar. Yani burada olsa dedikdə, yani kim öz qardaşının ehtiyacını, yani yerine getirse, yani ihtiyacını aradan aparsa veya da yerine getirmeye, yani cəhd etsə mənasındadır. Yani yerine getirmeye, yani səy etsə mənasındadır. Yani kim, yani öz qardaşının, yani ihtiyacını yerine getirmeye səy etsə, yani ihtiyacını aradan qaldırsa, yani kənallahu fi hacətihi, yani Allah da, yani onun hacətini, onun ihtiyacını, yani yerine getirə, yani aradan qaldırar ihtiyacını. Bu mənadadır. Yani ve men farraca an muslimin kurbatan farraca Allahu anhu kurbatan min kurbati yawmil qiyamah. Deyir ve kim de, yani şart adatı, deyir kim farraca, farraca aradan aparmaq, aradan qaldırmaq mənasını verir. Yani deyir kim an muslimin, yani bir müsəlmanın kurbətən də, yəni bir müsəlmandan, yəni kurbətən kədər, dərd, məşəqqət, yəni bu kim məna verir? Yəni deyir, deyir kim bir müsəlmanın, yəni müsəlmandan kədəri, yəni bir kədəri, bir, yəni dərdi, bir məşəqqəti aradan qaldırsa, fərracəllahu anhu kurbətən min kurbəti yawmil qiyamah. Kurbətdəki kurbətun sözü kurbatun sözünün yani cəmidir, düzgün qadın cinsi cəmidir. Gördüyünüz kimi burada kurbatundur, ra sukunludur, burada zəmməlidir. Yani bəzən belə də olur. Yani bəzi hərəkət dəyişiklikləri olur. Yani bəzi dəyişikliklər olur təkinlə cəmində. Yani düzgün qadın cinsi cəmidir. Yani elə bir eyni məna verdi. Yani kədər, kədərlər, dərdlər, məşəqqətlər, yani bu kimi məna verir cəm formadır. Yani deyir Allah da qiyamət gününün kədərlərindən, məşəqqətlərindən, yani min qurbət, yani kədərlərindən, məşəqqətlərindən birini ondan, yani aparar, yani fərraca, yani aradan aparmaq mənasındadır. Yani aradan aparmaq, aradan qaldırmaq. Yani deyir, yani kimdir bir müsəlmandan bir kədəri, yani bir məşəqqəti aradan qaldırsa, aradan aparsa, Allah da qiyamət gününün, yani kədərlərindən, məşəqqətlərindən birini ondan aparar.
وَمَنْ سَتَرَ مُسْلِمًا سَتَرَهُ اللّٰهُ يَوْمَ الْقِيَامَةِ Ve deyir kim setara burada örtmək mənasındadır. Setara yani örtdü demektir. Yani deyir kim örtsə Müslüman bir Müslümanı satarahullahu yevmel qiyamah. Allah da qiyamət günü onu örtər. Burada örtməkdir işte yani eyiblərini örtmək mənasındadır. Yani kim bir Müslümanın eyiblərini örtsə Allah da qiyamət günü onun eyiblərini örtər. Yani onun pisliklərini, eyiblərini örtər. Yani elə bir Satara mən bu şart fiilidir. Bu da şartın cavabıdır da bu aslında. Şərhül müfradat, yəni sözlərin şərhi. Əxul muslim, müsəlmanın qardaşı mənasını verir. Əxuhu fiddin, yəni deyir dində onun qardaşı. Yəni müsəlman, müsəlmanı yəni dində qardaşdır. Yəni deyir əxuhu fihi, yəni fiddin, yəni dində onun qardaşı. La yuslimuhu dedik ki, köməksiz qoymaz. Yəni onu köməksiz qoymaz. Yəni ona kömək etməyi tərk etməz. Bu da qeyd edib deyir la yatruku musa'adatahu. Musa'ada kömək etmək deməkdir. Yəni ona kömək etməyi tərk etməz. La yatruku. Yəni ona kömək etməyi tərk etməz. Fərraca kurbətən. Fərraca dedik yani kurbətən yani kədəri, yani bir kədəri, bir məşəqqəti yani aradan qaldırdı, aradan apardı. Əzələ şiddətən. Əzələ o da aradan qaldırmaq mənasını verir. Şiddətən də burada çətinlik mənasıdır. Yani çətinliyi aradan qaldırdı. Sətara müslimən. Müsəlmanı örtdü, yani dedi eybini örtdü mənasındadır da. Yani lem yuzhir aybehu yani onun eybini aşkar etmedi. Lem yuzhir yani aşkar etmedi. Onun eybini aşkar etmedi. Yani göstermedi, aşkar etmedi. Şerhul hadisi şerif. Şerif hadisin şerhi. El muslimuna ihvatun fiddin. Müslümanlar dinde kardeştirler. İhvatun elə bir əxun sözünün cəmidir də, yəni qardaşlar, yəni hərfən yəni dində qardaşlardılar. Yəni müsəlmanlar dində qardaşdırlar. Yəni bir cəmidə ixvanun da, əxun sözünün bir cəmidə ixvanundur, biri də ixvatundur. Yəni dində qardaşdırlar. Və vacibul əxi alələ əxi hazihil əşya. Vacibul əxi, yəni muzafın izafədir. Yəni deyir ki, əşya da şey sözünün cəmidir, şeylər mənasında. Yəni bu şeylər deyir, qardaşın qardaş üzərində yəni vəzifəsidir, borcudur. Vacib yəni vəzifə borc mənasındadır burada. Yəni bu şeylər deyir, qardaşın qardaş üzərində borcudur, vəzifəsidir. Yəni bu şeylər, yəni o aşağıda qeyd edilən şeylər. Birincisi, burada qeyd edib, adamu zulmihi. Ona zulüm etməmədir. Diyor, adam məsdərin önündə gəlir, məsdəri inkar edir. Zulüm, zaləmə fiilinin məsdəridir, yəni zulüm etmək. Yəni ona zulüm etməmək. Məsdəri elə bir inkar edir. Yəni adamu zulmihi, yəni izafə şəklində gəlir. Yəni ona zulüm etməmək. Fələ yə'tədi alə nəfsihi vələ arrihi vələ malihi. Fələ yə'tədi, i'tədə, yə'tədi, iftə'ələ vəznindədir. Yəni iftə'ələ, yəni mənası təcavüz etmək, nəm həddi aşmaq, zülm etmək bu kimi məna verir. Yəni deyir, lə yə'tədi alə nəfsihi, yəni onun özünə, yəni o qardaşının da, yəni o müsəlman qardaşının, yəni deyir, onun özünə, yəni təcavüz etməz. Vələ ərzihi və on, ərz burada yəni mal, mülk kimi mənada, yəni malına, mülkünə yəni təcavüz etməz. Vələ məlihi, burada da məl pul mənasında olmalıdır, yəni puluna yəni təcavüz etməz. Yəni deyir ki, nə özünə, daha çox onun özünə, malına və puluna yəni təcavüz etməz.
İkincisi, adamu xidlanihi fil ril. Burada xudlan yazıb, aslında səhvdir bu sözün, yəni xudlan formasını görməmişəm, yoxdur. Yəni xidlandır bu söz, kəsralıdır. Yəni xidlanihi, deyir adamu xidlanihi, yəni məsdardır da, yəni mənası, yəni köməksiz qoymaq mənasını verir. Köməksiz qoymaq. Adamla da gəldikdə, yəni inkar elə bir edir də. Yəni köməksiz qoymaq, yəni köməksiz qoymamaq. Adəmlə gəldikdə yəni köməksiz qoymamaq. Yəni onu köməksiz qoymamaq, feel rib, yəni darlıqda, zik darlıq. Yəni deyir darlıqda onu köməksiz qoymamaq. İkincisini qeyd edir. Yəni bəl yusaiduhu və yuavinuhu məstətaə. Bəli, yəni əksinə deməkdir. Əksinə yusaiduhu ona kömək edər. Va yuavinuhu ilə o da kömək etmək mənasını verir. Yuavinuhu ona kömək edər. Məstətaə, yəni bacardığı şeydə, yəni istətaə bacarmaq deməkdir. Yəni bacardığı şeydə ona kömək edər mənasındadır. Musaadatuhu in ihtaca ilə musaadati bişərti an takuna fil xayr. Yani üçüncüsü budur ki, deyir müsaadətuhu ona, yani kömək etmək. Müsaadətu kömək etmək, kömək mənası verir. Ona kömək etmək in əgər in şart adatıdır. Əgər ehtaca ilə müsaadəti dedi kömək, kömək etmək mənası verir. Yani deyir köməyə əgər ehtiyacı olsa ona kömək etməkdir. Bir şərti, burada şərt də qoyur. Bir şərti ən təkuna fil xayr. Xayr yani xeyir, yani yaxşılıq olmaq şərtiylə, xeyir olmaq şərti, yəni xeyirdə olmaq şərtiylə, yəni yaxşılıqda, xeyirdə, yəni olmaq şərtiylə, əgər köməyə ehtiyacı olarsa ona kömək etmək mənasında. Burada xeyirdə olmaq ona görə qeyd edib ki, çünki bir insana yəni pis işdə də kömək etmək olar, yaxşı işdə də kömək etmək olar. Yəni şərt qoyur ki, yəni pis işdə deyil, yaxşı işdə kömək etmək, yəni əgər köməyə ehtiyacı olarsa, yəni yaxşı işdə, xeyir işdə, yəni kömək etmək, yəni lazımdır, borcudur, yəni müsəlmanın müsəlman üzərində, yəni vəzifəsidir. Dördüncü, ən yufərricə şiddətəhu və yuzilə qurbətəhu anhullahu kurbatan min kurubati yawmil qiyamah. En yufarrıca şiddete. Yufarrıca dedi, yufarrıca fiilinin muzarisidir. Burada en mesdar adatıyla gelip. Yani dedi aradan aparma, aradan kaldırma. Şiddetahu yani onun çetinliğini aradan kaldırma, aradan aparmak. Ve yuzilu kurbatahu. Bu da əzələ yuzilu elə bir ifhal babındadır. Əfhalə yufhulu vəzindədir. Yəni yuzilu əzələ yuzilu fiilidir. Qurbətəhu. Qurbətə da yəni kədər, dərd, məşəqqət kimi yəni mənada. Yəni onun deyir kədərini, nəm onun dərdini, məşəqqətini yuzil elə bir ən buna da aiddir. Yəni ona görə sonu fəthələnib, yəni məsdərdir bu da. Vay yuzila, yəni bunlara düzəltmə məsdər deyilir də. Bu da eyni məna demişdi ki, əzələdə yəni aradan qaldırmaq mənasını verir də. Yəni deyir onun yəni kədərini, onun məşəqqətini aradan qaldırmaq, yəni deyir onun çətinliyini aradan aparmaq, aradan qaldırmaq və onun kədərini, onun məşəqqətini aradan qaldırmaq. Liyazila anhu. Yazila isə bu ayrıdır. Bu əzələ yuzilu feilidir. Bu əfhələ ifhal babındadır. Bu isə mücərrəddir. Yəni sulasi mücərrəddir. Bu zələ yazilu feilidir. Bu zəl. Bu əzələ yuzilu bu ifhal babındadır. Bu sulasi məziddir. Bu isə sulasi mücərrəddir. Yəni bu zələ yazilu feilidir. An hərfi cəri ilə gəlir və uzaqlaşdırmaq mənasını verir. Yəni liyazilə elə bir liyə görə sonu fəthələnib, yəni uzaqlaşdırması anhu, onu uzaqlaşdırması üçün. Onu uzaqlaşdırması üçün Allah, Allah da faildir də, fiilin yazilu fiilinin elə failidir. Allah yəni onu uzaqlaşdırması üçün kurbətən,
Yani bir kədəri, bir yani dərdi, bir məşəqqəti min qurbati yawmil qiyamə. Qurbat da dedi 10 cəmiddə. Yani deyir ki qiyamət gününün yani kədərlərindən birini qurbatan yani birini de elə bir. Deyir yani onun çətinliyini aradan aparmaq və onun kədərini, onun məşəqqətini, dərdini aradan qaldırmaq ya da belə tərcümə edildi. Yəni deyir qiyamət gününün, yəni kədərlərindən, məşəqqətlərindən birini Allah ondan uzaqlaşdırması üçün onun çətinliyini aradan aparmaq və onun kədərini, onun məşəqqətini aradan qaldırmaq. Yəni biri də budur, yəni en yastura uyubahu illa ma la yasihhu saturuhu kazzunubi vel cerâim. Deyir, en yastura yastura satara yasturu örtmək mənası verir. Ənə görə, yəni məsdərdə, yəni en yastura düzəltmə məsdər. Yəni deyir yəni örtmək uyubahu onun eyblərini, onun eyblərini örtmək, uyub cəm formada, yəni eyblər deməkdir. Yəni eyb sözünün cəmidir. İllə, yəni burada istisna qoyur. İllə mə lə yəsihu, burada yəsuhu yazıb. Əslində yəsuhu forması yoxdur. Mən bunu yəsihu forması var. Yəni yəsihu saturuhu. Lə yəsihu saturuhu. Sahha yəsihu fiilidir. Bu fiil, yəni həqiqətə uyğun gəlmək, doğru olmaq, yəni bu kimi məna verir. Lənəndəki inkarlı formada da, yəni satırda, yəni səmin o satara, yasturu fiilinin məsdəridir, yəni örtmək mənasında. Yəni onu örtmək, yəni həqiqətə uyğun gəlmir, yəni inkarlı formada. Yəni həqiqətə uyğun gəlməyən, yəni doğru olmayan. Kəzunub, kə, yəni oxşarlığı bildirən hərfi cərdir. Yəni zunub da günahlar mənasını verir də cəm formada. Yəni zənb sözünün cəmidir. Yəni günahlar vəl cəraim. Cəraim də o da elə günahlar mənasını verir. Və yaxud da cinayətlər, günahlar bu da cəmdir. Yəni deyir ki onun yəni deyir eyblərini örtmək günahlar və bu da dedi günahlar, cinayətlər kimi məna verir. Yəni günahlar və cinayətlər kimi, günahlar və cinayətlər kimi o onu örtmək həqiqətə uyğun olmayan, yəni həqiqətə uyğun gəlməyən, doğru olmayan istisna olmaqla da, yəni elə bir deyir günahlar və cinayətlər kimi örtmək həqiqətə uyğun gəlməyən və yaxud doğru olmayan istisna olmaqla onun eyblərini örtmək. Yəni bu istisnaları yəni örtmək olmaz. Yəni günahlardır, cinayətlərdir. Yəni bunları örtmək olmaz. Burada da lüğət verilib. Yuslimu təslim etmək mənası da var. Amma dərsimizdə dedik ki, kömək etməmək, köməksiz qoymaq mənasında idi. Lənən gəldikdə isə əksini bildirəcəkdi. Yəni köməksiz qoymamaq, yəni kömək etməyi tərk etməmək mənasında. Təslim etmək, nə vaxt da İslamı qəbul etmək mənasında olmalıdır. Yəni fərraca aradan qaldırdı, aradan aparma, aradan qaldırmaq. Burada xuzlən yazıb, əslində xizləndir bu söz. Xuzlən forması yoxdur. Xizlənu yəni köməksiz qoymaq, aslında xizlənu, yəni köməksiz qoymaq, yəni məsdərdir. Köməksiz qoymaq. Əvriqu, darlıq. Darlıq deməkdir. Qurbətun, kədər, dərd, məşəqqət, yəni bu ki, mənə verir. Yə'tədi, təcavüz etmək mənasındadır. Yəni təcavüz etmək, yəni həddi aşmaq, zülm etmək mənada. Ərrun, mal, mülk. Cəraim, günahlar və yaxud da cinayətlər kimi yəni məna verir. Dərs burada sona çatdı. Salamat qalın.